ikinci grup əlildi. 10 ildir xəstədir. 10 ildir ki əlildi. İndi bunun əlilliyini kəsirdilər. Bu əsəbi xəstədir. Bunun rəyini düzgün vermişdilər. Kanalımıza Şəki şəhər sakini Mehman Həmidov müraciət edərək deyir ki, onun həyat yoldaşı Yaqut Həmidova 10 ildir ikinci grup əlildir. Buna baxmayaraq onun pensiyasının kəsildiyini, yoldaşının isə dərmanlarını ala bilmədiyini deyir. Şikayətçi əlavə edir ki, digər şəxslər pul verdiyi üçün onların işinə baxırlar, lakin onlar vermədiyi üçün hələ də pensiyasını ala bilmədiyini qeyd edir. Vətəndaş son çarə olaraq kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Mən sizi narahat edirəm, bu yoldaşımdan ötəri, ikinci grup əlildir. 10 ildir xəstədir, 10 ildir ki əlildir. İndi bunun əlilliyini kəsirdilər. Bu əsəbi xəstədir, bunun rəyini düzgün vermişdilər. Çiftdəki etibar doktorda olan dövrü, həmən buna diagnoz qoydu, sinirli, sindromlu, yəni xəstə. Bu diagnozla əlilliyə çıxıbdır. İndi yenə başqa bir həkim gəlirdi, o çıxıbdır da, indi özəl klinikada işləyib. İndi yenə gələn Kəmalə xanım, yoldaşımın diagnozunu düzgün qoymuşdur. Respublikanskidə olmuşam, Zaqatala da olmuşam. Zaqatala düzgün rəy qoydu, boynuna, başına, yəni qan çatmamaq üzrünə, həm də belə də xəstəliyi var. Respublikanskiyə müraciət eləmişəm, deyir ki, sizin deyir, doktor nə yazdı, yoldaşımın doktoru. Biz onu yazırıq, ona baxıb yazırıq. Burada da doktora danışıram, doktorun boynuna qoymaq olmur ki, yox deyir. Bakı nə yazdı, o onun üstünə atıb bunu, amma mən də elə bilirəm ki, yəni bu burdakıların, bizim Şəkidəki həkimlərin səhifidir. İndi yoldaşıma baxın, Kəmalə xanım xəstəsi gedir burada. İndi xayiş edirəm, adı da Həmidova Yaqut, Durmuş qızı, mənim də adım Həmidov Mehman Məhərrəm oğlu. Həyat yoldaşımdır, 10 ildir. 5 il bundan qabağa nə oldu ki, yəni indi gələ pul verməmişəm, fakt pul verirəm, 1500-3000 verənlə gözümün qabağında hamısını, yəni keçirdim, fağır adamam, imkansız adamam, yəni fəhlə adam özümdür, işləyəm, fəhliyəm. Bununla bu iynə dava dərman alır buradan xəstəxanadan. İndi bu iynə dava dərmanlar da kəsilindən sonra mən nə ilə baxacağım burada, nə eləyəcəm? Heç olmasa alırdım, pensiyada özünə zaft edirdim, özünə baxırdım. Nə təyirəm, nə qarım, nə kərə qulum. Başımın kərəsini edirmişəm. Xayiş edirəm, bu barədə yəni bir tədbir görəsin. Çox tərifnamə gəldi sizin kanal barədəki. Yəni çox insanlara köməklik göstərirlər, sizə də köməklik göstərəcəklər. Xayiş edirəm, bu barədə bizə köməklik edir. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinə sorğu ünvanlasaq da, sorğumuz cavabsız qaldı.